Salam hörmətli müştərilər, xoş gördüyü hər birizi. Hörmətli müştərilər, buyurun, baxın. Alaqara cinsindən olan birinci qarına, bax belə, yanı balalı, düyə satılır. Təzə doğub, gördüyünüz kimi. Südü 16-17 litr. Həmcəklər də uzundur, sağmağa rahatdır. Sakit bir düyədir, balası da dişidir. Hörmətli müştərilər, buyurun, baxın. Kim almaq istəsə, yəni super bir düyədir, super gələcəkli bir maldır. Gördüyünüz kimi heyvan da göz qabağındadır. Alaqara cinsindəndir. Super bir maldır. Kim alacaqsa Allah dönə-dönə xeyrin versin inşallah. Mal sahibinin əlaqə nömrəsini yerləşdirəcəm. Əlaqə saxlaya bilərsiniz. Yəni belə mal satışda çox qalmır. Buyurun, baxın. Nə qədər ki YouTube-da aşağıda nömrə var, bilin ki mal satılmayıb, əlaqə saxlaya bilərsiniz. Əlaqə saxlayın, satılan kimi nömrə çıxardılacaq, video qalır YouTube-da. Buyurun, baxın, bu belə cins maldır, birinci qarına düyə. Təzə doğub, yanında da alaqara cinsi bir dənə dişi balası var, gördüyünüz kimi. Uzun orta bir maldır, yəni yaxşı yedirsə südünü artıra da bilər. İkinci, üçüncü qarında maşallah olsun 20-22 litr, 25 litr süd verən düyə olacaq inşallah. Salamatçılıq olsun. Buyurun, baxın. Real alıcılar buyursun mal sahibinə əlaqə saxlasın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasın.